Prezident İlham Əliyevin bugün imzaladığı sərəncama əsasən Məcnun Qadiroğlu Məmmədov Azərbaycan Kənd Təsərrüfatı Naziri təyin edilib. Yenavaz.com xəbər verir ki, 1983-cü ildə anadan olan Məcnun Məmmədov 2000-2004-cü illərdə Azərbaycan Dövlət İqtisad Universitetində təhsil alıb. 2004-2006-cı illərdə Pakistanın Lahor İdarə Etmə Elmləri Universitetində təhsilini davam etdirib. Əmək fəaliyyətinə Ayer MMC-də başlayıb. 2010-2011-ci illərdə Ayer MMC-nin direktoru olub. Daha sonra 2011-2018-ci illərdə Paşa Holdinga bağlı olan PMD Group şirkətində müxtəlif vəzifələrdə çalışıb. 2018-ci ildən Agrofood Investment MMC-də direktoru olub. Məcnun Məmmədov eyni zamanda Paşa Holdingin bağçılıq və innovativ think biznesi olan Grand Agro MMC-yə rəhbərlik edir. Bu şirkət əsasən Abşeronda zeytun və badam bağlarının salınması ilə məşğuldur.